Dumanlı dağların başında durdum. Dumanlı gözüme bir kelime kurdum. Kesti hayalimden öz güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirler bülbüle çemen yakşıdır. İnsan üçün lalazar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır. Adı gəlcək ölüm fəndan göründü, fəndan göründü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Birinci şəhər Turgutun anası ilə buradayım günlərim. Ün Xalidin doğum gününə yoxmuşuq. Ölməzliyə qoğuşan Xalidimizin. Yəni bu şəhidlərimizin hər birisi ölməzliyə qoğuşur. Allah sizdən razı olsun, o mahnını oxudunuz. O bütün şəhidlərimizin mahnısıdır. Bütün vətən yaxşıdır deyən oğullarımızın mahnısıdır. Daha doğrusu himnidir. Vətən ona görə yaxşıdır ki, o vətəni qoruyan üç belə cəngavər balası vətəni toplanda can verir, qan tökür. Bax, vətən ona görə yaxşıdır. Vətən ona görə yaxşıdır ki, bu igidlər qanı ilə o torpaqları, canı ilə o torpaqları bizə bəxş ediblər. Qana onun nənəsinə, nə mənim anama, babasına qaşqın deyilməyəcəkdir. Yəni, heç kimə minnətli qoymadılar bu uşaqlar. Azərbaycanın hər bir yerindən birləşib öz torpaqlarını öz nənələrinə, babalarına qaytardılar. Vətən ona görə yaxşıdır. Vətən ona görə yaxşıdır ki, dumanlı dağların başında can verən oğullarımız o dumanlı dağları seyr edəndə onları unutmamağa bizə yadigar qoydular. Allah şəhadəti mübarək eləsin. Allah sizə də can sağlığı versin. Burada iştirak edən müəllimələrimizə, şagirdlərimizə təşəkkür edirəm ki, onlar belə ziyarət eləyib yaddan çıxmağa qoymurlar. Gəncliyimiz, yəni bu alınan torpaqlar gələcəyə bu uşaqlara bağlıdır. Yəni bunlar aldı, verdi, yəni yaşam tərzini elə qurmaq lazımdır ki, unutmasınlar ki, erməni kimi bir mənfur düşmənlərimiz var. Allah hər birinizdən razı olsun. Allah bu şəhidlərimizin də şəhadəti mübarək eləsin. Güneş gələr yeni gün, açılar bu xalqın düşdüyü düyün, qoyular üstünə çələngin gülün, mən də sənə bu müjdəni gətirim. Doğum günün mübarək, ey şəhidim, düşmən çəkə bilmir, ağırdır daşım, quruyub qalmayıb gözümdə yaşım. Nə qürurdur, əyilməz heç zaman başım. Rahat yat, rahat yat ölməz igidim. Doğum günün mübarək, ey şəhidim. Yaralı aslanam, hələ yatıram. Vaxt gələr çağlaram, hələ susuram. Adına zəfərdən şeir yazıram. Bilirəm, gələcək zamanım mənim. Doğum günüm mübarək, ey şəhidim. Bu qədər alışdım, bu qədər yandım. Coşar daha durmaz damarda qanım. Zəfərlər müjdəsi çaldı bu xalqım. Qələbə gününü gördü gözlərim. Doğum günün mübarək, ey şəhidim. Yetişsin muradım, qoya gün gəlsin. Qarşımda diz çöküm, yorulmaz mətin. Bugün
Senin günündeyim, sen sevin. Allah'tan tek budur isteğim, ehdim. Doğun günün mübarek ey şehrim. Qan qarışmış o qalqda, sönmüş şəhid həvəsi var. Qurban olum, yavaş gəzin, o dağlarda, o daşlarda. Qara şallı bir ananın dağlar boyda yarası var. Qurban olum, ana torpaq, vəh qucaqla sən balanı. Güllə dəymiş şəhidimin, evdə körpə balası var. Bütöv olmuş vətənimin, yarsız qalmış gəlini var. Gecə yarı yuxusunda ata deyən körpəsi var. Yavaş çalın siqnalları, asta deyin, asta gülün. Bir ananın, bir atanın dağlar boyda yarası var. Yəni nə qədər ki Azərbaycan xalqı yaşayır, dünya duyduqca onlar yaşayacaq, onların xatirəsi həmişə bizim qəlbimizdədir. Doğrudan da onlar yadan çıxan deyil. Mən bu hissəni rəsmi danışdım, necə Xalidin məktəbinin bir direktoru kimi. Amma burada olan o anaları görüb bir nənə kimi, ya bir xala kimi, ya bir adı bir qadın kimi, bir üküc. Əzizim balabanı, asta çal balabanı. Hanımın balası gəldi, bəs mənim balam hanım. Bostanda tağım ağlar, basma yarpağım ağlar. Nə gedər sağam ağlaram, ölsə torpağım ağlar. Gedirdim qırağına, gül bükdim orağına. İtirmişəm ikindi xaliqimi, gəzirəm, sorarım. Allah, yaşıyor.